Deməli, birinci ümumi 36 neçənci ümumi sınaq 13-ün 36-cı məsələsi. Zülalın tərkibinə daxil olan birinci və sonuncu amituşların orta kütlələrinin cəmi ilə digər amituşların radikallarının orta molekul kütlələrinin cəmi 11.362-dir. Bu zülalın sintezinə maksimum neçə saniyə sərf olunur? Birinci, biz nəyə diqqət eləyəcəyik? Birinci və sonuncu sözlərinə və maksimum sözünə neçə saniyə sərf olunur? Biz bilirik ki, zülal əmələ gələrkən ortadakı amituşunun nisbi molekul kütləsi 110 olur. Birincinin nisbi molekul kütləsi 111 olur, sonuncunun isə 127 olur. Bunların da səbəbləri var. Yəni, birinci aminturşuda OH çıxır, sonuncu aminturşudan isə yalnız hidrogen çıxır və ortadakıların qalıqları ilə birləşir, su molekulu əmələ gətirir. Ümid edirəm ki, bunu bilirsiniz. Burada vaxt aparmamaq üçün daha ətraflı izah vermirəm. Və ortadakı aminturşunun nisbi molekul kütləsi olur 110. İndi bizə birinci və sonuncunu verib, birinci və sonuncunu birinci toplayırıq. Olur 100, daha doğrusu 238. 238 birinci və sonuncu birinci və sonuncu aminturşunun orta molekul kütlənin cəmi ilə digər aminturşuların. Digər aminturşusu nə qədərdir, onu bilmirəm. Amma radikalların orta molekul kütləsi 54-dür. Radikallı həmişə 54 götürürük. 54 x-la hesablayıb 11.362 yazırıq. Sadə təliklə biz burada 54 x-ı tapırıq. 11.362-dən 238 çıxanda 11.124. Biraz donacaq lövhə. 11.124 qalır. Daha sonra buradan x-ı tapırıq. Bir dəqiqə açılsın. Mən əlini yazacağım ətraflı. Siz də qeyd edə bilərsiniz. Deməli, 11.124. Buradan x-ı tapanda, yəni 11.124-ü 54-ə böləndə qalır 206. 206 qalır. Və bu bizim x-imiz oldu. Yəni, ortada bizim 206 aminturşu var. Və bizdən nə istəyir? Bu zülalın sintezinə maksimum neçə saniyə sərf olunur? Ortadakıları tapdıq. Kənardakı 2 dənənin də üzərinə gələndə edir 208. Və maksimum neçə saniyə sərf olunur deyəndə maksimumu 5-də 1-lə götürün həmişə. Vaxt verəndə maksimumu 5-də 1, minimumu 6-da 1 götürürsünüz. Maksimumu neçə sürətlə desə, maksimumu 6-da 1, minimumu 5-də 1-lə götürürsünüz. İndi burada 5-də 1-lə həll edirik biz. 208-i 5-də 1-ə vuranda, yəni bölmək lazımdır təbii ki, edir cavab 41.6. 41 tam 16 edir, yəni cavab Y variantıdır. 13-ün 36-sında Y variantı. Ümid edirəm ki, aydın olur.
cinsi xromosoma, 38-i isə autosom xromosoma aiddir. 8-i 38-ə vuranda edir cavab 304 edir. Yəni, burada düzgün cavab olacaq D variantı. Ümid edirəm ki, bu da aydın oldu sizə. Daha sonra keçək digər məsələmizə. 36-23 elədik. 40-32. Görək, bu nədir? Aha, birinci, 40-30 yazılıb. Bizim burada nə lazımdır? Səhv eləmirəmsə, 30 yazmışamsa, bu olacaq bizim 30 nə idi? 30. Ümumi sınaqlardan 8-in 30-u olmalıdır bu. 8-in 30-u. Verilmiş qida zəncirində qartalın bədəninin qurulmasına N kilojoul enerji keçmişdir. Bitkidə toplanan enerjinin minimum qiymətini hesablayın. Qartaldan bitkiyə qədər, deməli, biz gəlməliyik 3 addım. 3 addım gəlməliyik. Yox, daha doğrusu belə. Belə getməliyik. 1, 2, 3, 4 addım getməliyik. Üzr sayın. 4 addım getməliyik. Deməli, N kilojoul enerji keçmişsə, biz bunu mənlər, N deyirəm 5 yazırıq. Deməli, biz bunu necə eləyəcəyik? 5-ə vura-vura da gedə bilərik. Deməli, minimum soruşursa, yəni 5-ə vura-vura gedə bilərik. Çünki 5-20% keçir. Minimum soruşanda 5-ə vura-vura keçir. Yəni, və yaxud da belə də hesablaya bilərik. N 20%-isə 100% x. Belə uzun yolla da hesablaya bilərik. Deməli, 20x eni tapmaq üçün x bərabərdir 100 eni 20-yə böləndə zaten 5 en qalır. Yəni, belə də tapa bilərik. Belə də tapa bilərik. Eni qartaldan ilana keçəndə 5-ə vura-vura 5 en, ilandan qurbağaya keçəndə 25 en. Daha sonra qurbağadan çəyirtkəyə olur 5-ə vuranda 125 en. Yəni, hamısını belə də hesablaya bilərsiniz. Yəni, bu düsturla da hesablaya bilərsiniz. Belə qısa yolla da hesablaya bilərsiniz. 125 en. Üzrlü sayın, yazmadı bu. 125 en. Daha sonra çəyirtkədən də bitkiyə keçəndə yenə 5-ə vuranda 625 enlə hesablaya bilərsiniz. Yəni, düzgün cavab 625 endir. Bildiniz necə deyirəm? Yəni, qartalın bədənindən arxaya doğru gedərkən dedik ki, qartalın bədənin qurulmasına N kilojoul enerji keçmişdir. Yəni, N 20%-dirsə, minimum qiyməti hesablamaq deyəndə maksimumunu həmişə götürürsünüz. 100% x. Digərlərində burada olur 5N. Sonra belə hesablayırsınız. 5N 20%-dirsə 100% x. Yəni, bunu da yenə eyni hesablayıb, sonda onsuz da burada da 625N-ə gəlib çıxır cavab. Daha sonra keçək, çox vaxt istifadə olunan məsələlərdən bu. Bir daha qrupa göz gəzdirək. Hər şey qaydasında deyilirəm. Deməli, çöl göyərçinin tənəffüs zamanı istifadə etdiyi oksigenin miqdarı 120 ml-dir. Udulan havanın tərkibində 20% oksigen olarsa, göyərçinin udduğu ümumi havanın maksimum həcmi neçə ml olar? Bunu necə hesablayırıq? Bu da 40, ümumi sınaqlardan onun 40-ıdır. Onun 40-ı. Aha. Bunu necə hesab edirik? Birinci tapırıq ki, 120 ml 80%-dirsə 100% x. 100% x. Və buradan x-ı tapırıq. 150 edir. Daha sonra burada deyir ki, udulan havanın tərkibində 20% oksigen varsa. 20% oksigeni hesablayarkən belə hesablayırıq. 150-ni 20% ilə götürürük.
Bunu hansı dərsdən mənlər istifadə edirik? Biz canlılarda tənəffüs dərsində məməlilər havanın 20-25%, havada çox oksigen 20-25%-ni istifadə edir. Quşlar 80-90%-ni istifadə edir. Bizdə maksimum həcmi soruşduğuna görə biz 80%-ni istifadə edirik. Yəni maksimumu lazımdır ya 80% azından istifadə edib maksimumu soruşur. Və daha sonra ardın belə gətiririk ki, əgər 150% oksigen 20%-dirsə, bəs 100% nə qədərdir? Bunu da hesablayırıq 750 mililitr. Yəni C variantı olur. Burada nəyə diqqət eləmək lazımdır? Quşlar 80-90%-ni istifadə edir. Maksimum soruşduğuna görə həmişə minimumdan götürürsünüz. 80%-ni istifadə edir. Yəni istifadə etdiyi oksigen minimumdur. Maksimumu soruşur axı. 120-80%-dirsə, bəs 100% oksigen nə qədərdir? Bu tapdığımız istifadə etdiyi oksigendir. Həmin oksigeni havanın tərkibindəki oksigenə görə hesablayırıq. 150-20%-dirsə, test özü verir bu 20-ni. 100% x buradan da 750 mililitri tapırıq mənimlər. Aydın oldusa keçək digər məsələyə. Bunu da işarə eləyək, bitdi deyə. 30-40. Mən həm ekranı yazdığıma görə lövhə donur, həm ekran, həm də arxa planda proqramlar işləyir deyə lövhə tez-tez donur. Yəni daha doğrusu proqram tez-tez donur. Mən bunu videoda montaj eləyərəm. Biraz səbirli olun, açılacaq indi. Gidək. 17, 32. 17 və 32. İndi görək nəyin 17-sidir? Digərlərin gərək bağlayardım.